Aziz kardeşim Aliye, buyurun söz sizin. Sağ olun, hürmetli cənab prezident, aziz kardeşim Abdullah Gül, aziz dostlar, hürmetli devlet başçıları. İlk növbədə demək istəyirəm ki, qardaş Türkiye'de yeniden olmağımdan çok memnunam. Və aziz kardeşim Abdullah Gülə təşəkkür edirəm ki, bu günkü zirvə görüşü çok yüksek səviyyədə təşkil olunubdur. Türkiye yine de bu güzel teşebbüsü öz üzerine götürüp ve bu zirve görüşü güzel İstanbul'da geçirilir. Bize gösterdiğiniz qonaqpərvərliyə göre bir daha size minnettarım. Eminim ki zirve görüşünün güzel neticeleri olacaktır ve bizim ülkelerimiz arasında emektaşlık, dostluk, kardeşlik əlaqələri süratle inkişaf etmeye devam edecektir. Keçen il Türk dünyasının qədim torpağı olan Naxçıvanda zirve görüşünün keçirilmesi büyük hadisə idi. Ve o dövrdən bugünə qədər bu bir il ərzində hesab edirəm ki, bizim aramızdaki əlaqələr daha da sürətlə inkişaf etdi. Həm iki tərəfli formatda, həm çox tərəfli müstəvidə bizim aramızdaki dostluq, qardaşlıq əlaqələri daha da gücləndi. Keçən ilki zirve görüşünün ərəfəsində Türk dilli dövlətlərin parlament assambleyasının birinci plenar iclası keçirilmişdir. Bakıda Türkbanın baş katibliyi yaradılmışdır və artıq katiblik uğurla fəaliyyət göstərir. Eyni zamanda Naxçıvan zirve görüşü zamanı Azərbaycan tərəfi təşəbbüs irəli sürmüşdür ki, Türksoy fondu yaradılsın. Və mən hörmətli həmkarlarıma minnətdaram ki, bu təşəbbüs dəstəkləndi və artıq bütün hazırlıq işləri gedir. Yaxın zamanlarda Türksoy fondu yaradılacaq və Azərbaycan bu fondun fəaliyyəti üçün lazımi maddi dəstəyini verəcəkdir. Hesab edirəm ki, bu fond nəinki türk dilli dövlətlərdə, bütün türk illərində mədəni abidələrin bərpası, qorunması işinə öz dəstəyini verməlidir. Tarixi, mədəni araşdırmalar aparmalıdır. Mədəni sahədə bizim ölkələrimiz, xalqlarımız arasındakı dostluq, qardaşlıq əlaqələrinin inkişafı işinə böyük tövbə verməlidir. Bizi ortaq tarix birləşdirir, ortaq mədəniyyət birləşdirir. Bizim xalqlarımız əsrlər boyu bir yerdə yaşamışlar, bir yerdə çalışmışlar, daim bir-birinə arxa, dayaq olmuşlar. Və mən çox şadam ki, bugün müstəqil dövlətlər kimi bizim ölkələrimiz bütün sahələrdə uğurlu əməkdaşlıq aparırlar, bir-birinə dəstək olurlar. Biz çalışmalıyıq və çalışırıq ki, bütün beynəlxalq təşkilatlarda bir-birimizin mövqeyimizi gücləndirək, bir-birimizə siyasi dəstək verək və bütün işlərdə bir-birimizin yanında olaq. Və bütün bu əməkdaşlığa və xoş niyyət göstərən bütün ölkələrə öz minnətdarlığımı bildirmək istəyirəm. Bildiyiniz kimi, Azərbaycanın ən ağırlı problemi olan Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinin həlli işində əfsuslar olsun ki, heç bir irəliləyiş və nəticə yoxdur. Uzun illərdir ki, bizim torpaqlarımız işğal altındadır. Torpaqlarımızın 20% Ermənistanın işğalı altında qalır və bu işğal və Azərbaycanlara qarşı aparılan etnik təmizləmə siyasəti nəticəsində 1 milyondan artıq azərbaycanlı öz doğma torpaqlarından didərgin salınıbdır. Bu böyük ədalətsizlikdir. Bu, humanitar fəlakətdir və bütün beynəlxalq təşkilatlar, dünyanın aparıcı beynəlxalq təşkilatları Azərbaycanın haqq işini dəstəkləyir. Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının 4 qətnaməsi var ki, orada bilavasitə göstərilir ki, erməni silahlı qüvvələri Azərbaycan torpaqlarından qeyd-şərtsiz çıxarılmalıdır. Azərbaycanın ərazi bütövlüyü bərpa olunmalıdır. ATƏT-in qərarları, İslam Konferansı Təşkilatının çoxsaylı qətnamələri, Avropa Parlamenti, Avropa Şurası kimi təşkilatların qərar və qətnamələri
məsələnin ədalətli və beynəlxalq hüquq normalara uyğun şəkildə həll olunmasını tələb edir. Ancaq əfsuslar olsun ki, bugünə qədər bu məsələ ilə bağlı nəticə yoxdur. Dağlı Qarabağ Azərbaycanın tarixi və əzəli torpağıdır. Əsrlər boyu Azərbaycan xalqı bu torpaqlarda yaşamış, yaratmışdır. Beynəlxalq birlik tərəfindən Azərbaycanın ərazi bütövlüyü tanınır və Azərbaycanın ərazi bütövlüyü bərpa olunmalıdır. Biz istəyirik ki, bunu tezliklə, danışıqlar yolu ilə, sülh yolu ilə həll edək. Azərbaycan çox milli ölkədir və Azərbaycanda müxtəlif millətlərə mənsub olan xalqlar yaşayır. Müxtəlif dinlərin nümayəndələri yaşayır, bir ailə kimi yaşayır. Azərbaycanda heç vaxt dini yaxud da ki, milli zəmində münaqişə qarşı durma olmamışdır. Bütün xalqların hüquqları Azərbaycanda qorunur və əlbəttə ki, erməni xalqı Azərbaycan torpaqlarında yaşamışdır, bugün də yaşayır və onların da hüquqları bərpa olunur və xalqların öz müqəddəratını təyin etmə istəkləri ölkələrin ərazi bütövlüyünü pozmamalıdır. Yəni, bu iki anlayış arasında qarşı durma yaradılmamalıdır və beynəlxalq təcrübə və beynəlxalq hüquq belə mövqeyi, bu mövqeyi dəstəkləyir. Dağlı Qarabağda yaşayan ermənilər və Dağlı Qarabağa qayıdacaq azərbaycanlılar Vahid Azərbaycan dövləti çərçivəsində yüksək özünü idarə etmə imkanlarına malik olan prinsiplər əsasında yaşamalıdır. Bu, beynəlxalq hüququn qaydalarıdır. Bu, normal insani davranışın qaydalarıdır. Biz 21-ci əsrdə yaşayırıq, 19-cu əsrdə yaşamırıq. Biz sivilizasiyalar arası diyaloğun inkişafına çalışmalıyıq. Xalqlar arasında dostluq, əməkdaşlıq meyllərini gücləndirməliyik. 21-ci əsrdə başqa ölkənin beynəlxalq birlik tərəfindən tanınmış ərazi bütövlüyünü pozmaq, bölgədə etnik təmizləmə siyasəti aparmaq, Xocalı soyqırımı törətmək kimi cinayətlər cavabsız qalmamalıdır. Beynəlxalq birlik nəinki öz qətnamələri və qərarları ilə, əməli praktiki addımlarla bu məsələnin tezliklə həll olunmasına çalışmalıdır. Hər halda biz bundan sonra da çalışacaq ki, məsələ daim gündəlikdə qalsın, bütün beynəlxalq təşkilatların gündəliyində qalsın və əlbəttə ki, dost, qardaş ölkələrin dəstəyinə görə biz minnətdarıq. İlk növbədə qardaş Türkiyə minnətdarıq ki, bütün dövrlərdə Türkiyə daim Azərbaycanın yanında olmuşdur, bütün beynəlxalq təşkilatlarda Azərbaycana dəstək olmuşdur, öz fikrini, öz mövqeyini açıq ifadə etmişdir. Və bütün tür dünyasında yaşayan və bizə dəstək olan bütün qardaşlarıma bugün bu gözəl şəhərdən mən müraciət edib öz minnətdarlığımı bildirmək istəyirəm. Türk dünyası böyük dünyadır. Vaxtı ilə Türk dünyasının qədim və ayrılmaz diyarı olan Zəngəzur bölgəsinin Azərbaycandan qoparıb Ermənistana verilməsi nəticəsində Türk dünyası arasında olan coğrafi bağlantı pozulubdur. Əgər biz xəritəyə baxsaq, görərik ki, əgər o tarixi ədalətsizlik törədilməsəydi, bugün vahid Türk dünyası coğrafi baxımdan da bir məkan kimi yaşayacaqdır. Ancaq buna baxmayaraq, bizi birləşdirən təkcə coğrafi koordinatlar deyil, bizi birləşdirən bizim aramızdakı münasibətlərdir, bizim qardaşlığımızdır, ortaq keçmişimizdir, bugünümüzdür. 20 ilə yaxındır ki, bizim ölkələrimiz müstəqil ölkələr kimi yaşayırlar və bu müddət ərzində bizim ölkələrimiz gücləndi, formalaşdı, dövlətçilik əsasları quruldu və bugün Azərbaycan, Qazaxıstan,
Kırgızistan, Özbekistan, Türkmenistan kimi müstəqil ölkələr, onlar da öz növbəsində Türkiyəni gücləndirir. Necə ki, böyük və güclü Türkiyə bizi gücləndirir. Bizim gücümüz bizim birliyimizdədir. Və biz çalışmalıyıq ki, bütün sahələrdə bu birliyi daha da möhkəmləndirək. Məxsusilə dünən Türkiyə ilə Azərbaycan arasındakı əlaqələrin inkişafı üçün çox vacib olan sazişi bugün vurgulamaq istəyirəm. Dünən Türkiyə ilə Azərbaycan arasında yüksək səviyyəli strateji tərəfdaşlıq şurası yaradılıbdır və əminəm ki, şuranın fəaliyyəti çox uğurlu olacaq. Biz çalışmalıyıq ki, bütün sahələrdə ölkələrimiz arasında münasibətləri sürətlə irəliyə aparaq. İqtisadi sahədə qarşılıqlı ticarətin təşviqi üçün və genişlənməsi üçün əlavə tədbirlər atılmalıdır, görülməlidir. Qarşılıqlı sərmayənin qoyulması üçün əlavə imkanlar araşdırılmalıdır. Bugün Azərbaycana qardaş ölkələrdən sərmayələr qoyulur. Eyni zamanda Azərbaycan şirkətləri türk dilli ölkələrə investisiyalar qoyurlar və bu proses getdikcə daha da güclənir. Bugün əziz qardaşım Abdullah bəy qeyd elədi ki, enerji təhlükəsizliyi məsələlərində biz birgə çalışırıq və Türkiyə ilə Azərbaycan arasındakı münasibətlərində bu məsələ xüsusi çəkiyə malikdir. Bakı-Tbilisi-Ceyhan, Bakı-Tbilisi-Ərzurum neft-qaz kəmərləri demək olar ki, bölgənin enerji xəritəsinə böyük tövhə verdi. Yəni, enerji xəritəsini zənginləşdirdi və bu yollar, bu dəhlizlər açılandan sonra bu dəhlizlər vasitəsilə Xəzər dənizinin şərq sahillərindən təbii ehtiyatlar nəql edilir. Bugün Qazaxıstandan, Türkmənistandan neft məhsulları Azərbaycan üzərindən dünya bazarlarına, o cümlədən Türkiyə və Türkiyə üzərindən dünya bazarlarına çıxarılır. Əminəm ki, gələcəkdə bu əməkdaşlıq daha da böyük həcmdə ölçüləcəkdir. Bu sahədə bizim aramızdakı çox tərəfli əməkdaşlığa böyük ehtiyac var. Xəzər hövzəsində yerləşən ölkələrdə zəngin təbii ehtiyatlar var. Türkiyə bizim üçün həm böyük bazardır, eyni zamanda tranzit imkanları da genişdir. Biz bu sahədə səylərimizi daha da böyük həcmdə birləşdirsək, bu, hər bir ölkənin gücləndirilməsinə xidmət göstərəcəkdir. Bugün biz dəmir yolu layihəsi üzərində fəal çalışırıq. Bakı-Tbilisi-Qars dəmir yolu nəinki Türkiyəni Azərbaycanla, Türkiyəni Orta Asiya ilə birləşdirəcək, Avropanı Orta Asiya ilə birləşdirəcək. Bu yol həm iqtisadi cəhətdən çox cəlb edicidir, həm də ki, bu yol qardaş ölkələri birləşdirəcəkdir. Yəni, bütün bu layihələrlə əlaqədar artıq müvafiq tapşırıqlar verilibdir, işlər görülür. Mən şübhə etmirəm ki, gələcəkdə belə layihələrin sayı çoxalacaq. Ancaq artıq həyata keçirilən layihələr göstərir ki, birgə görülən işlər, müştərək təşəbbüslər ancaq və ancaq bütün ölkələrə xeyir gətirir, mənfəət gətirir. Mən bir daha qeyd eləmək istəyirəm ki, bugünkü zirvə görüşünə çox böyük əhmiyyət verirəm. Mən çox şadam ki, artıq vaxtı ilə yaradılmış, sonra bozulmuş ənənə bərpa olunur. Yəni, bu zirvə görüşləri hər il artıq keçirilir, keçən il keçirildi, bu il keçirilir. Əminəm ki, gələn ildə keçirilməlidir və bu ənənəni biz artıq bərpa edirik və ümid edirəm ki, gələcəkdə bütün nəzərdə tutulmuş məsələlər, planlar həyatda öz əksini tapacaq və bizim ölkələrimiz arasında dostluq, qardaşlıq münasibətləri uğurla inkişaf etməyə davam edəcəkdir. Sağ olun.